Verilişin baş sponsoru Perga çayları. Xüsusi sponsor A Special Day. Sponsor Altun Saray. Özel. Çınağı tak, şamı yandırmamışam, yarma üzü almışam, kaşını yolda salmışam. Çakmağı çak, çınağı tak, şamı yandırmamışam, yarma üzü almışam, kaşını yolda salmışam. Geçen yolçudan nazlı yarı saraydım. Sınağı yandıraydım, yol istemem duraydım. Gelip geçen yolçudan nazlı yarı saraydım. Çakmağı çak, çınağı tak, şamı yandırmamışam, yarıma üzü almışam, kaşını yolda salmışam. Çakmağı çak, çınağı tak, şamı yandırmamışam, yarıma üzü almışam, kaşını yolda salmışam. Görüp söndürür özü kefte damağda məni dəhdən öldürür. Yolda çınaq yandırır məni görüp söndürür özü kefte damağda məni dəhdən öldürür. Çakmağı çak, çınağı tak, şamı yandırmamışam, yarıma üzü almışam, kaşını yolda salmışam. Çakmağı çak, çınağı tak, şamı yandırmamışam, yarıma üzü almışam, kaşını yolda salmışam. Kaşını yolda salmışam, çakmağı çak, çınağı tak, şamı yandırmamışam, yarıma üzü almışam, kaşını yolda salmışam. Çakmağı çak, çınağı tak, şamı yandırmamışam, yarıma üzü almışam, kaşını yolda salmışam. Çakmağı çak, çınağı tak, şamı yandırmamışam, yarıma üzü almışam, kaşını yolda salmışam. Sən üzüyü almışsan, qaşını yolda salmışsan deyə, o da ona görə özü keftə damaqdadır da. Bəs üzüyü və sağ salamat çatdırardın da. O acıq verir. Şamları da yandırmışıq, televizorları da yandırmışıq. Çünki bu axşam Respublikanın əməkdar artisti Xəyyam Mustafazadəni evinizə qonaq gətirdik. Və bugünkü fərqli repertuarı həm biraz klassika, həm milli musiqilər, həm bəstəkar mahnıları və bütün bunları özündə birləşdirən rəqsi unutdum. Və rəqs... Bütün bunları özündə birləşdirən bir özəl efirdədir, hörmətli tamaşaçılar. Axşamınız xeyir olsun. Xəyyam Mustafazadə, sən bizə xoş gəlmişsən. Xoş gününüz olsun. Dəvətinizə görə təşəkkürümü bildirirəm. Tamaşaçıları burdan salamlayıram. Belə pozitiv mahnı ilə, xalq mahnısı ilə başladıq. Bəli. Və çaxma üzünü yolda salmışam. Yəni onu da tamaşaçılara istəyirəm qeyd edim ki, yəni nə deməkdir bu? Nə deməkdir? O dərəcədə xalqdan gələn bir mahnıdır ki, yəni qızı sevir, amma belə deyək, həyəcandan imkanı yoxdur. Ona görə yalandan deyir ki,
qaşı ilə olubdu, amma salmışam. Adi üzü gətirməsəcəsə, amma bu məhəbbətin saflığını bildirən bir mahnıdır. Ona çox məşhur bir mahnıdır. Sənin ifandan sonra mahnı ilə bir yenidən dirçəldi. Belə mahnılar olub yəni Azərbaycan musiqisində, hansı ki illər öncə oxunulub, illərdən sonra o mahnını başqaları oxuyurlar. Axırıncı 91-ci ildə Allah qəyən rəhmət eləsin, xalq artistimiz Sabir Əliyev bu mahnını ifa edibdi. Sən yenidən, yeni nəsildə... Maşallah olsun, 30-da yaxın vaxt keçdi. Bəli. Nə qədər mənim qarşıma çıxdı sosial şəbəkələrdə, TikTokda. Şükürlər olsun. Hətta xalq sevir. Əsas bəli. Odur ki, xalq bəyənir. Çünki xalqın mahnısıdır. Və mən də xoşbaxt bir sənətkaram ki, bu mahnını yeni aranjmanda eləyib, təzədən xalqımıza qaytara bildik. Bəli. Yaşasın mahnımız. Baxmayaraq ki, sən ümumiyyətlə bir müddət səhnə fəaliyyətində ara vermişdin. Yəni, biz səni çox görmürdük efirlərdə. Amma tamaşaçı səni unutmadı. Yəni, tamaşaçı Xəyyam Mustafazadə gözü axtardı. Hardadır deyə və artıq buradadır. Yeni layihələr var, yeni işlər var və bu axşamda Xəyyam o işlərdən bizə danışacaq və sənin i̇nşallah, az öncə söhbət inşallah. Açdığımız Çaxmağı Çax xalq mahnısını müşayiət etdi Vagif Mustafazadə adına Uşaq İncəsənət Məktəbinin Aysel Rəqs qrupu. Təşəkkür edirəm sizə də. Minnətdaram. Bizimlə olduğunuz üçün bugün bir neçə bugün sizdən Mustafa rəqslər izləyəcək. Eynən, eynən. Çox doğru vurğuladın. Heç mənim ağlıma gəlməmişdi. Çox sağ olun dostlar. Siz də xoş gəlmişsiniz. Olun, yeni həftəniz, yeni gününüz uğurlu olsun. Buyura bilərsiniz. Hə, Xəyyam, yaxın gəl biraz. Söylədim ki, bir müddət yox idin. Bir müddət, haradasa bir müddət deyəndə bir 7 il məncə hətta. Yox, haradasa. 2 il yarım. 2 il yarım. 2 il yarım Azərbaycanda olmadım. Azərbaycan hüdudlarından qıraqdaydım. Orada fəaliyyət göstərirdim, orada yeniliklər eləmək istəyirdim. Küsmüşdün Xəyyam. Belə də Kazım, haradasa olur. Haradasa olur. Amma sənətimlə bağlı. Sənətimlə bağlı ora getdim. Çünki çox gözəl təklif almışdım. Yəni elə bir təklif idi ki, Aleksandrovski orkestr, Rusiyanın ən böyük orkestrlərindən birisinə solist təklif etmişlər olmaq. Amma bir çox problemlərlə üzləşdik deyə, çünki mən Azərbaycanımın, vətənimin oğluyam, vətənimin Azərbaycan əməkdar artistiyam, ona görə də bir çox qaydası oldu vətənimizə. Amma burada da fəaliyyətim, şükürlər olsun ki, nə yaxşı ki qayıtdım. Əlbəttə ki, yenə də o gözəl çünki bir söz burada olanda bilsən, Kazım, hamı dostdur, hamı yaxındır, hamı əzizdir. Yəni, özünü tək hiss eləmirsən. Təklikdə olmursan. Yəni, haradasa elə bu, yəqin ki, xaricdə olanda azərbaycanlılarımız baxacaq bu verilişə. Onları da buradan salamlayıram. Tək olmayın, Azərbaycan sizləndir, deyirəm. Mən bir şey deyim, mən səninlə razıyam. Hətta bunu əminliklə söyləyə bilərəm. Bizi indi xaricdən izləyən vətəndaşlarımız var, soydaşlarımız var. İşlə dolayı, bilməm, ailə həyatı qurub bəlkə köçüb ora və yaxud da ki, işini artıq orada qurub. İşiniz orada nə qədər mükəmməl olsa da, ailəniz orada olsa da, amma mən biləm ki, içəridə bir həsrət var, bir vətən həsrəti. Vətən həsrəti mütləqdir ki, var. Nə qədər işin yaxşı olursa olsun. Heç bəlkə də gəlib Bakıya, heç o işi qura bilməzsən. Amma orada o işi qurmusan. Xoşbəxtsən ailənlə. Amma buranda bir kədər var, bir həsrət var. Əlbəttə. O, əbəs yerə deyilməyib də, gəzməyə qərib ölkə, ölməyə vətən yaxşı. Gözəl Azərbaycanımıza salam olsun. Azərbaycanın bütün bölgələrindən bilirəm ki, siz Doğma ARB televiziyasını izləyirsiniz, Özəl'ə baxırsınız. Mən Özəl'in YouTube səhifəsində verilişlərimizin şərh bölümündə oxuyuram. İnsanlar yazırlar, Almanya'dan yazırlar, Rusiyadan yazırlar, Türkiyədən yazırlar və başqa ölkələrdən, hətta Amerika Birləşmiş Ştatlarından yazanlar da var. Mən məsəl üçün statistikaya baxıram, Özəl Medianın YouTube səhifəsinin statistikasına və baxıram axı hansı ölkələrdən nə qədər. Hətta Amerika Birləşmiş Ştatlarında yaşayan soydaşlarımız da var, az deyillər onlar. Oradan da onlar bizə baxırlar. Hal-hazırda bizi Rusiyadan izləyən tamaşaçılarımız üçün istərdim ki, elə onların da çox yaxşı tanıdığı və Azərbaycan musiqisini hər zaman Rusiyada təqdim edən və təmsil edən Müslüm Maqamayevin repertuarından istərdim ki, sən bizim üçün o mahnını ifa edəsən gecənin bu vədəsində. Doğrudan da Azərbaycanımızın bir ən tanınmış mahnılarından birisi də xaricdə və bütün SNG-də sevilən bir mahnıdır. Allah qəni-qəni rəhmət eləsin. Nə yaxşı ki, belə bir mahnı yazıb Müslüm Maqamayev. Böyük məminiyyətlə səhnə sənindir. Buyura bilərsən.
перевернулась ковром чаек, песни прибоя рассвет пробудил. Сердце как друга море встречает, сердце как песня летит из груди. О, море, море, ты нам искала, ты ненадолго одаришь прибой. Море, возьми меня дальние дали, парусы малым вместе с собой. Грустные звезды в поисках ласки сквозь синюю вечность летят по земле. Море навстречу им детские сказки на синих ладонях несет корабли. Искала, ты ненадолго одаришь прибой. Море, возьми меня дальние дали, парусы малым вместе с собой. Səsinə qüvvət, səsinə qüvvət. Bu elə mahnıdır ki, və bu kimi bir çox mahnılar var ki, çox çətindir bunları oxumaq. Çünki elə ifaçılar ifa ediblər ki, bu mahnıları dahilər, yəni və o dahilərdən sonra yəni bu mahnını oxumaq həqiqətən də yəni çox məsuliyyətli və eyni zamanda çətindir. Xoşbəxt insanım ki, Müslüm Maqamayımın sağlığında olmasa. Müslüm Maqamayımın sağlığında mən bu mahnı ifa etmişəm. Bəli. Hətta göndəriblər də, Tamara xan dedi, qulaq da astı. Sadəcə olaraq, həmən ərəfədə artıq özünü çox nasaz hiss edirdi, artıq pis edirdi. Allah qəni-qəni rəhmət eləsin. Amma Tamara xan dəfələrlə işdi bu mahnı mənim ifamda. Nəinki bu mahnı hətta bir çox mahnıları, melodiya, bu qədər üçbə. Sənsiz də oxumusan, yalınmıramsan. Sənsiz, yeni elədim. Bugün olacaq o mahnı. Bugün olacaq. Sonda ifa edəcəksən o mahnı. İnşallah. Onu da Azərbaycanıma həsr etdim. Odlar yurdu və sənsizi yeni layihələrdə, aradasa bir iki il bundan əvvəl, belə deyək də, qayıdışım oldu o mahnılarla. Sənsizi də etdim yeni aranjımanda. Amma, belə deyək də, bugünkü gündən ayaqlaşan bir sənsiz oldu. Və klipində də Kseniya Simonova iştirak eləyibdir, o qumla rəssamdır. Bəli. O da üç dənə ölkənin, Amerikanın, Birləşmiş Amerika, Böyük Britaniya və Fransanın qot
talentin qızıl düyməsini 3 dənə ölkədə götürmüş bir insandır. Hal-hazırda 12 dənə ölkə ilə işləyir və Azərbaycanın da sənsiz əsərini. Hətta mən onu göndərdim, o tam başa düşsün deyə Nizami filminə baxdı. Bəli, bəli, bəli. Çox ruhlandı, orada da Müslüm Maqamayev oynayıbdır. Nizami Gəncəvi obrazını filmdə Müslüm Maqamayev yaradıb. Bəli. Həm də Ömər var və bir çox məşhur aktorların da. Ona baxdı və elə klipi də ona uyğun qurdu. Bir klip mənimlə bir yerdə onun işidir, digərini isə öz səhifəsində qoyubdu. Sırf xarici bütün dünya üçün orada ancaq qum əsərindən yaradıb Nizami. Çox qəribə ümumiyyətlə təsadüflər həmişə yaşanır. Məsəl üçün elə keçən həftə, daha doğrusu üzümüzə gələn həftə Azərbaycanda 2 avqust Azərbaycan kinosu günü kimi qeyd olunur və bilirsiniz ki, özəl medianın bir çox televiziya kanallarında verilişləri vardır və bizim bir verilişimiz də sırf kliplərdən bəhs edir və biz növbəti həftə məhz 2 avqust tarixinə düşür efir vaxtı. Biz Azərbaycan kinosu gününə həsr etdik. Nizami filmi dedin. Məhz o verilişdə Nizami filmindən də sənsiz kompozisiyası istifadə olunacaq Müslüm Maqamayevin ifasında. Təşəkkür edirəm. Hörmətli tamaşaçılarımız, özələ baxırsınız. Bu anda istəyirəm sizə baş sponsorumuz haqqında məlumat verim. Söhbət Berqa çaylarından gedir. Yay boyunca Berqa sizi sevindirməyə davam edəcək. Həm bir-birinə dadlı çeşidləri ilə, həm də ki, hər həftə sonu Dənizkənarı Milli Parkda, Park Bulvarının düz qarşısında, bulvar tərəfində bir səhnə qururuq. Siz də dəvət edirik ki, gələsiniz və Berqadan hədiyələr qazanasınız. Xəyyam Mustafazadəyə bir çay hədiyə təqdim edək, bir çay paketi təqdim edək. Xəyyam, bu sənindir. Bunu bizdən qəbul et. Çox sağ olun, dostlar. Buyur, əhvalını dəyişdirəcək. Qoy Berqadan sənin də evində olsun. Çox sağ ol. Hörmətli tamaşaçılar, verilişimizin xüsusi sponsoru ise Special Day şirkətidir. Şirkət toyların, büsatların, xoş günlərinizin, unudulmaz günlərinizin təşkilatı şirkətidir. Müraciət edin, həyatınızın ilk gününü elə ilk gündən də fərqli yaşayın. Təşəkkür edirəm. Verilişimizin sponsoru isə Altun Saraydır. O Altun Saray ki, illərdir xidmət göstərir və bu illər ərzində öz keyfiyyətini qorudu, saxladım. Toylar, büsatlar, VIP otaqlar, dostlarla axşam bir takılmaq istəsəniz, karaoke otaqları, daha sonra indi yay mövsümü olduğu üçün açıq hava şousu, məşhur müğənnilərlə, bax belə işıqlı bir yay zalı var Altun Sarayın. Müraciət edin və gözəl həyatın dadını məhz Altun Sarayda yaşayın. Verilişin baş sponsoru Berqa çayları. Xüsusi sponsor A Special Day. Sponsor Altun Saray. Özəl. Gözəldir həyat, gözəldir həyat. İnsanı yavaş yavaş düzəldir həyat. Gözəldir həyat. Gəzəldir həyat, insanı yavaş-yavaş düzəldir həyat. Sən yaşa, şən yaşa, ömrünü vurşan başa. Həyat gəldi, gedərdi, ömrümə liban yaşa. Sən yaşa, şən yaşa, ömrünü vurşan başa. Həyat gəldi, gedərdi, ömrümə liban yaşa. Bulvarda köynək qara şalvarda axtarıram gözlərimlə nazlı yarımı. Nazlı yarım küsüb məndən ayrı düşüb gülçəməndən gəmli-gəmli oxuyuram mahnılarımı. Sevirəm səni ceyran, olmuşam sənə heyran. Sənin gül yalaqlarını öpürəm mən. Səndən ötürü ölürəm ay ceyran. Olsun bu canım qoy sənə qurban. Axşam üstümə bulvarda ax köynək qara şalvarda axtarıram gözlərimlə nazlı yarımı. Aladır yarın gözləri necə taxtırım sözləri gəmli gəmli oxuyuram mahnılarımı.
arxanca gəzirəm. On elidir ki, canımı üzürəm. Təkliyimə ox düşər subaylığım, yax düşər ayaman, ayaman, ayaman. On elidir ki, arxanca gəzirəm. On elidir ki, canımı üzürəm. Təkliyimə ox düşər subaylığım, yax düşər ayaman, ayaman, ayaman. Sənin ərgiz ürəyim oda düşər. Səcüz qoyma mənin ərgiz, subaylıq yada düşər. Hər görəndə sənin ərgiz ürəyim oda düşər. Səcüz qoyma mənin ərgiz, subaylıq yada düşər. Təkliyimə ox düşər subaylığım, yax düşər ayaman. Subaylığım, yap düşer ayaman, ayaman, ayaman. Pencereni bağlama, bərbad. Yüreğimi dağlama, bərbad. Pencereni bağlama, bərbad. Yüreğimi dağlama, bərbad. Görürsen ki gelmişem, bərbad, bərbad. Uşaq kimi ağlama, bərbad. Görürsən ki, gəlmişəm, bərbad, bərbad. Uşaq kimi ağlama, bərbad. Bərbad, bərbad, bərbad. Şirbağanın nazlısı, bərbad. Bərbad, bərbad, bərbad. Şirbağanın nazlısı, bərbad. Nə gözəl toydu, nə gözəl düyündü. Bugün öz sevdiyimlə evlənirəm mən. Nə gözəl gündü, nə gözəl düyündü. Bugün öz sevdiyimlə evlənirəm mən. Nə gözəl toydu, nə gözəl düyündü. Bugün öz sevdiyimlə evlənirəm mən. Nə gözəl zamandı, nə gözəl gündü. Bugün öz sevdiyimlə evlənirəm mən. Reklamlardan sonra möhtəşəm bir davam. Bu axşamki qonağımız Respublikanın əməkdar artisti Xəyyam Mustafazadənin ifasında bir-birindən gözəl, ritmik, şux mahnılardan ibarət bir mix, bir popurri dinləmiş olduq. Və bizim Asir Rəqs qrupu da çox gözəl bir rəqs hazırlamışlar. Çox sağ olun dostlar, birazdan yenidən görüşürük. Təşəkkür edirəm, buyura bilərsiniz. Xəyyam, yaxın gəl, bir daha xoş gəldin. Ay. Özələ xoş gəldin. Çox sağ ol, minnətdaram. İllər öncə, hani getməmişdən öncə sən sırf yəni akademik mahnılar, sırf bəstəkar mahnıları ifa edirdin, amma gələndən sonra sənin repertuarın xeyli dəyişdi və bu kimi gözəl milli üslubda ritmik mahnılar da yazılmağa başladı. Niyə belə dəyişdin sən birdən-birə valı bu qədər? Belə mahnıları daha öncə də ifa edirdim. Sadəcə olaraq efirə çıxartmırdım, göstərmirdim və xalq da bilmirdi ki, belə də yana ifa eləmək olur. Sadəcə olaraq, belə deyim də, məktəb varsa, yəni sən hər bir janrda ifa eləyə bilirsən. Tamamilə doğrudur, bəli. Yəni məktəb olmalıdır, o əsas bir növrə yəni olmalıdır. Çünki məktəb yoxdursa, bir çox fəsadlar ola bilər, səs tellərində problem ola bilər, səsin dəyişməsində problem ola bilər. Ona görə də məktəb mütləqdir və burdan da başlayan müğənnilərə, təzə başlayan müğənnilərə, müğənni olmaq istəyənlərə tövsiyə edirəm ki, mütləq müəllim yanına getsinlər, səs tellərini düzgün qursunlar ki, daha sonra hər cürə istifadə edə bilsin. Sənin təhsil aldığın məktəbdə kimlər sənə dərs edir? Kimlərdən dərs almışsan? Mən 13 yaşımdan konservatoriyada fərdi dərs almışam. 13 yaşımdan. Bugünkü gün Fərid Əliyev əməkdar artistimiz, Fidan Hacıyeva xalq artistimiz. Onlarla bir sinifdə oxuyurdum. 13 yaşım var idi. Biri ilk müəllimim, Allah ömür versin, Hüseyin Əliyev olubdu mənim müəllimim. Opera baletin baş rejissor olubdur. Daha sonra artıq 16 yaşımdan və bugünkü günə kimi Tamilla Axmedova, Tamilla xanım mənim müəllimim olubdur. Yəni yay, qış, payız fəsilləri fərq etməz. Hər gün dərsə gedirdim, hər gün səs tellərimin üzərində işləyirdim. Qaydından tutmuş Gendelə kimi hər bir şey oxuyurdum. Amma belə deyək də, bu mahnıları da
həmişə sevmişəm. Çünki niyə? Biz hamımız Azərbaycanlıyıq və hər bir şənlikdə, hər bir bizim işimiz nədir? Bizim işimiz belə deyək də, həm konsertlərdir, Səhnələrdir, əlbəttə ki. Toy da səhnədir də, toyda da səhnə var da. Çox böyük bir, çox böyük bir səhnədir və hətta deyərdim ki, toyun özü bir canlı, çox canlı bir şeydir. Səhnə elədi ki, artıq qurulur proqram. Sən bilirsən ki, 12-ci sən çıxış edirsən, 1-ci çıxış edirsən, axırın çıxış edirsən. Amma toyda elədi ki, yəni daima hər bir saniyə nəsə dəyişikliyi ola bilər. Məsəl üçün, bugün biz Müslüm Maqamayevdən dinlədik. Bugün biz milli musiqilərimizdən, xalq mahnılarımızdan dinlədik. Amma indi isə rock and roll dinləyəcəyik. Rəqs elə söyləyəcək qonağımız. Çox sevirəm bu mahnını. Hələ illər öncə və bir də bir şey qeyd edeyim ki, bizim qonağımız Xaya Mustafazadə Respublikanın əməkdar artist adını hələ 10 il bundan 11. öncə, 11 il, 11 il hətta bundan öncə qazanıbdı. Xəyyam, davam elə. Səndə çox yaxşı alınır bu iş. Səhnə sənindir, bərabər rəqs edəcəyik. Səs verin, televizora narahat olmayın, hələ qonşular yatmayıb. Özü yay mövsümüdür də indi. Əyəndi hamı bağda. Musiqi əyləncə zamanıdır. Buyurun, xoş dinləmələr hamınıza. Bərabər rəqs edəcəyik. Döy-döy rəksələ yeri var Hər gecə musiqi və ehtiras Ürəyinin ritminə qulaq az Rəksələ, keyfələ, rəksələ, rock'n'rolla Keyfələ işdi rock'n'roll Rəksələ bu gecəlik mənim ol Keyfələ qollarımın arasında Rəksələ işdi məni danoda Rəksələ, keyfələ, rəksələ, rock'n'rolla Rəksələ Rock and roll, oh yeah Gəlbimi öpüşünlə səssiz al Göylərə qonaq olıq virtual Gəl bura yolsam da yox ey bi Təkliyə çəkilər ki oh my baby baby Rəksələ, mənimlə gəl, iyi Keyfələ işdir rock'n'roll Rəksələ bu gecəlik mənim ol Keyfələ qollarımın arasında Rəksələ işdir məni dön oda Rəksələ, keyfələ, rəksələ rock'n'roll Rəksələ, baby, rock'n'roll Sağa sola baxma Hey baby Gəl özünü dartma Bugün bizim üçün fırlanır burada diskapo Ürəyin nə istəyirsə gəz heç bu mənimlə Ağ detka Gələmişəm mənimlə Hey lady Gəl mənə yanıma Hey baby Gəl mənə qulcuma Mən bir dənəyəm bu dünyada başqasını axtarma Kim bir söz desəm utandı sarma Gəl dəns edə Doyunca bol ixtiyarım var bugün alasan bad girl Musiqidən, enerjidən qoçartlasan dance pop Çünki həya oxuyur rock and roll Rock and roll Döy-döy rəksələ yeri var Hər gecə musiqi və ehtiras Ürəyinin ritminə qulaq az Rəksələ keyfinə rəksələ rock'n'roll Oh baby
Keyfeleştin rock and roll, raksana bu gecelik benim ol. Keyfele kollarımın arasında, raksana üstüne dön oda. Raksana keyfele, raksana rock and roll. Oh baby, raksana keyfele, rock and roll. Əla, əla, çox sevirəm bu mahnını, sənin ifanda çox sevirəm bu mahnını. Çox sağ ol, gəzim. Həqiqətən, təbii ki, Elvis elə deyil mi, Elvis? Yox, bu mahnı mən yazmışam sözlərində, musiqisində. Sadəcə olaraq, rock and roll, belə deyək də... Elvis-dən bağlı. Elvis bunə əlbəttə ki. Sən Elvis kinosuna baxmısan? Əlbəttə. Hər dördünə də. Mühtəşəm bir filmdir. Dörd dənə filmi var. Xüsusilə son çəkilən Elvis çox bəyənirəm. Mən də onun yaradıcılığını çox sevirəm. Baxmayaraq ki, belə deyək də, tarixdə də, yəni kinosunda da var ki, anası üçün gəlir iki dənə mahnı yazmağa, sadəcə olar səsinin tembri çox bəyənilir deyə. Daha sonra hamı elə bilir ki, o məşğul olmur, səsinlə işləmir, heç kinoda da onu vermirlər, amma onun üçün xüsusi müəllimlər tuturlar, xüsusi müəllimlərin yanına gedir ki, səs tellərini düzgün idarə edə bilsin. Növbəti mahnını dinləyəkmi? Sənin üçün ifa edəcəksən bizim üçün. Çox gözəl bir mahnıdır, lirik bir musiqidir. Tamaşaçılarım üçün, sizin üçün olsun. Musiqisi kimindir, sözlər kimindir? Musiqisi mənimdir, sözləri İkram Əliyevindir. Çox gözəl. Səhnə sənindir, buyura bilərsən və mən səhnəyə Vaqif Mustafazadə adına Uşaq İncəsənət Məktəbinin Asir Rəqs qrupuna dəvət edirəm ki, çünki onlar bu mahnıya bir rəqs hazırlayıblar. Buyursunlar. Yollarında əsrəm sənin üçün.
məsələm, sənin tək möhtəşim bir sevgilim var. Qonağımız bugünkü yaxın gəlib. Bugünkü repertuarını çox fərqli seçib. Gördüyünüz kimi bəstəkar mahnıları, xalq mahnılarımız, əcnəbi estrada və hətta bu gün aşıq musiqisi də var deyəsən bizdə. Əlbəttə aşıq musiqisi bizim Azərbaycan mədəniyyətinin qədim folklorlarından birisidir. Ona görə də onu da etmişəm, onu da göstərəcəm inşallah bunu tamaşaçılarımız. Belə olan halda, məsəl üçün, estrada ifaçıları, indi sən daha çox yəni estrada ifaçısısan da, ifaçıları başqa janra müraciət eləyəndə, məsəl üçün, aşıq musiqisini götürək, oradan bir aşıq çıxır ki, getsin öz işinə məşğul olsun, məsəl üçün. Yox, aşıq getsin öz işinə məşğul olsun, mən deyərdim. Yəni, onun heç bir ixtiyarı yoxdur. Olur da, bəzən deyirlər ki, geçsin öz yolunu davam elətdirsin, bizim sahəyə girməsin, məsəl üçün. Olur, zaman-zaman olub baqazin proqramlarında belə, məsəl üçün. Mən heç vaxt, bilirsən, həmişə qalma-qaldan uzaq olan insan olmuşam və aşığa deyərdim ki, geçsin çalışsın, estrada oxusun, geçsin çalışsın, klasika oxusun, geçsin çalışsın, nə bilim, rockabilly ifa eləsin, rock'n'roll ifa eləyə bilsin, yəni hər tərəfli olsun. Yəni, sırf bir şeyin qrupundan yapışıb onun ömrü boyu axıra kimi getmək, o da düzgün bir şeydir. Püxtələşsinlər, daha da artsınlar. Onlar onu arzulayıram sadəcə olaraq. O zaman gəlin dinləyək, aşıq mahnılarından ibarət bir papurri eşidəcəyik hal-hazırda. Aşıq mahnıları deyəndə ki, yəni bizim xalqımızın mahnısıdır, qanımızın mahnısıdır. Bəli, buyurun dinləyin. Ay gala qaçıra, teli düzmək kimdən öyrəndin? Ay gala
qaldı? Oxumadığın nə qaldı? Nə qədər? Nə janrlar qaldı? Bu gün maşallah. Onu şey, dedin nə qaldı? Fikirləşdim. Zeynəb xanımı da buradan salam verəm. Zeynəb xanımın gözəl bir mahnısı var. Nə qaldı, kimə qaldı? Nə qaldı, kimə qaldı? Ayaq getdi, əl gətirdi, diş yedi, baxmaqdan savayı gözə nə qaldı? Necə sözlərdir, necə gözəl bəstələrdir. Mən də əminəm ki, indi hal-hazırda bizə elə baxın, hörmətli tamaşaçılarımız, sizə bizə baxmaq qalır. Əlbəttə, çünki sizin üçün çalışırıq. Sizə maraqlı verilişlər təqdim etmək istəyirik. Və bu rəqs etmək də onlara qalır. Bəli, bəli, eynən. Ümidvaram ki, amma buradan rəqs edirdi efir qarşısında. Bəli, düşünürəm ki, bugünkü proqram sizin üçün də, eləcə də bizim üçün də çox fərqli bir proqram oldu. Bu anda bir daha istəyirəm mən Xəyyam icazənlə tamaşaçılarımıza verilişimizin baş sponsorundan, Berqa çaylarından danışım. Berqa çayları Azərbaycanın məşhur çay markası olaraq illərdir süfrəmizdədir. Gələn qonaqlarımıza ilk təklif etdiyimizdir. Həmişə birinci qonaq gələndə yoldan gəlmirsən, gəl otur bir çay iç deyə birinci onu təklif edərik. Adətimizdir. Ona görə də çayın yaxşısını təklif edin həmişə qonaqlarınıza. Berqa müxtəlif dad çeşidləri ilə insanda xoş əhval yaradır Berqa. Feel, enjoy, dream, bergamot, royal ceremony və başqa çeşidləri ilə evimizdə dəmlədiyimiz çay Berqadır və mən söyləyim ki, Berqa artıq bir aydır ki, Dəniz Kənarı Milli Parkda möhtəşəm konsertlərə start verib. Siz də bu konsertlərdə iştirak etməklə hədiyyələr qazana bilərsiniz. Tam ətraflı məlumat verim. Hər şənbə bazar axşam 19:30-dan etibarən biz Dəniz Kənarı Milli Parkda oluruq. Oluruq ki, sizə xoş əhval ötürək. Berqa əhvalınızı dəyişdirəcək. Nuş olsun. Verilişimizin xüsusi sponsoru isə Special Day şirkətidir. Şirkət toylarınızın, büsatlarınızın təşkilatı işlərini öz üzərinə götürməyə hazırdır. Həmin gün bilirəm ki, çox həyəcanlı olursunuz. Nə isə çatdırmaq, nə isə görmək, nə isə hazırlamaq biraz çətin olur sizin üçün. Çünki o qədər başınız qarşı olur ki, ona görə də bu işləri peşəkarlara etibar edin. Bu işləri Special Day şirkətinə etibar edin. Verilişin baş sponsoru Berqa çayları. Xüsusi sponsor Special Day. Sponsor Altun Saray. Özəl. Hörmətli tamaşaçılarımız, Doğma ARB TV-də reklamlar bitdi. Özələ baxırsınız. Hamınıza xoş həftə arzulayıram. Arzularınızın həyata keçdiyi bir həftə arzulayıram. Amin. Özümə də arzulayıram əlbəttə ki. Xəyyam, sənə də arzulayıram və sənə uğurlar arzulayıram. Çox sağ ol, bu axşam bizimlə idin və bir-birindən fərqli repertuarla proqramımızı bəzəmiş oldun. Çox təşəkkür edirəm. Çox sağ ol, qızım. Dəvətinə görə sənə öz təşəkkürümü bildirirəm. Özəl Media bütün əməkdaşlarına öz təşəkkürümü bildirirəm ki, belə gözəl veriliş təşkil eləmişsiniz. ARB-yə təşəkkürümü bildirirəm və əlbəttə ki, tamaşaçılarımıza təşəkkürümü bildirirəm ki, sağ olun ki, varsınız, sağ olun ki, baxırsınız, sağ olun ki, qiymət verirsiniz. Xoşdur, qarşılıqlıdır, sən buna layiqsən və verilişin əvvəlində biz bir mahnıdan danışdıq, sənsiz mahnısından. İstərdim ki, bu mahnıyla da... Nizami Gəncəvi, Zəhra Cübəyin bəstəsiz, bu gözəl bir romans. Bu əsərlə də biz bu axşamki özəli yekunlaşdırırıq. Diqqətinizə görə minnətdarıq. Gecəniz xeyirə qalsın. Gecəm oldu kədər, qüssə fəlakət sənsiz. Hər nəfəs çəkdim hədər, getdi o saat sənsiz. Hər nəfəs çəkdim hədər, getdi o saat. Çəl bələyə vəslin andiçdim inan Sənin ol çəl bələyə vəslin andiçdim inan
sanam. Bilirəm sən də dedin, yox yara hacət sənsiz. Bilirəm sən də dedin, yox yara hacət Arxayın olsan da yürü, gecə gündüz arayın, olmadı sensiz. Gecə gündüz arayın, olmadı sensiz. Sensiz, yarım sensiz, canım sensiz. Verilişin baş sponsoru Perga Çayları. Xüsusi sponsor A Special Day. Sponsor Altun Saray. Özel.